Sabah, Salam dostlar. Salamaleykum dostlar. Bu gün biz paxla pişirəcəyik. Paxlanın qabığını soyuruq, dənələrini də bir qaba yığırıq. Paxlanı qaba yığdıqdan sonra qazanı, tavanı yağlayırıq. Yağladığımız tavaya paxlanı tökürük. Yaxşı-yaxşı qabıqdan çıxana kimi qovururuq yana yaxın, yaxın, duz töküb yağçı qatdırırıq. Amma yeyəcək. Biz də hazır. Və hazır. Nuş edə bilərik. Biz qatıqla da servis edə bilərsiniz. Bismillah. Dana baxlan çox bəyənəcək. Mənim adımı oxumayı unutmayın. Videoyu bənəp like atmağı unutmayın.